bə vurğuladıq İsrailili qadın rəhmətə getmiş 55 yaşlı həyat yoldaşının gözünün buynuz qışasını Azərbaycan əskərinə bağışlayıb. Yaşad fondundan verilən məlumata görə, bunun sayəsində vətən müharibəsi iştirakçısı qazimiz Arif Haciyevin görmə qabiliyyəti bərpa edilib. Arif Haciyev Füzulinin azad edilməsi istiqamətində gedən döyüşlərdə yaralanıb Da bu gün gözümdən İsrail həkimlər tərəfindən əməliyyat olunmuşam. Hal-hazırda vəziyyətim yaxşıdır. İsraildən gələn həkimlərim də həm ölkəmizin səyin nəticəsində, həm də həkimlərin köməyi nəticəsində, hətta İsrail vətəndaşı olan 55 yaşlı bir vətəndaşın gözünün bu yeni qışası mənim gözümə transplantasiya olunub. Getdikcə get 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 görməm onların dediyinə görə daha da yaxşı olacaq. 2 gün əvvəl Arifin gözünü əməliyyat ettdik. Arif bombaların içində olan bir əsgər idi. Bomba düşən zaman o yıxılıb huşunu itirib gözündən xəsarət alıb. O yenidən hərbi xəstəxanaya qaytarılıb və orada onun gözünü, buyunuz qişasını və sklerasını tikiblər. Sonra isə bura göndəriblər. Onda xromatik katarakta yaranmışdı və yalnız işığı görə bilirdi. 2 gün əvvəl 3qat əməliyyat etdik. Korneyanı açdıq. Kornea qeyri-şəffaf ağ idi. O heç nə görə bilmirdi. Biz sonra İsraildən gətirilən korneyalardan birini götürdük və buyunuz qişa nəql etdik. Arif indi divardakı cədvəli görür və vaxt keçdikcə daha yaxşı görə bilər.